Mən Nigar Nurulu, Mahal MTK tərəfindən bizim ailəmiz, qonşular hamısı 2017-ci ilin iyun 11-də bu ev bu layihə ilə müqavilə bağlayıb çıxmışıq. Daha sonra biz çıxandan sonra tikinti başlayanda müqaviləni dəyişdilər. Daha doğrusu layihəni dəyişdilər. 2 dənə 18 mərtəbəli bina burada tikdilər. Artıq 7-ci ilə keçib 6 ildir ki, burada bizə heç bir sənəd vermirlər. Bizim deyilənlərə görə ki, bunu burada olan bütün mənzilləri satıblar. Nə bizə kompensasiya verirlər, nə bizə ev verirlər, nə sənəd verirlər. Keçən dəfə ki, Mitsikdən sonra bizə dedilər ki, gedin hara istəyirsiniz şikayət eləyin. Biz heç kimdən qorxmuruq, biz heç kimdən çəkinmirik, biz beləyik. Biz də ona görə çıxmışıq Nazirlər Kabinetinin qabağına. Çünki 2016-cı ildə Nazirlər Kabinetinin qərarı ilə, 86 saylı qərarı ilə biz sərəncam imzalayıb ki, bəs qəzalı mənzillər sökülsün, yerinə yeni mənzillər tikilsin. Ondan sonra biz çıxdıq. 2017-ci ildə, daha sonra 2019-cu ildə 86 sayılı qərar ləğv olundu və yenidən 482 sayılı qərar çıxartdılar. Bu qərara da Mahal MTK riayət eləmir. Yəni, əvəzləşmə üsulu ilə bizə ev vermirlər orada. Nə pul verirlər, bildim kompensasiya, nə də ki, bizə oradan ev verirlər. Müqavilədə yazılıb ki, yəni həmin bir əvəzləşmə üsulu ilə veriləcək, amma verilmir. Çünki layihə dəyişilib deyə, başqa binadır. Orada biz heç bir sakin bilmir ki, hansı ev onundur. Plus da biz 4 ay ərzində, 4 ay bundan qabaq biz çıxmışdıq belə aksiyaya. Ondan sonra biz rəsmi şəkildə rəsmi qurumlara müraciət eləmişik. Prezident aparatına müraciət eləmişik, qonşular şəklində, Mehriban xanıma müraciət eləmişik rəsmi şəkildə. İcra hakimiyyətinə müraciət eləmişik. Onlar hamısını yönləndiriblər icra hakimiyyətinə. Biz getdik icra hakimiyyətli qonşularından, bizi belə fayda qarşıladılar. Dedilər ki, gedin verin məhkəməyə. Heç bizi dinləmədilər ki, nədir, nə deyil. Biz çıxanda icra hakimiyyətinə ədalət müəllim, orada ədalət var. Gəldi, dedi ki, bəs narahat olmayın, bura prezidentin layihəsidir. Yəni, sizə burada mütləq ev veriləcəkdir. Yəni, bu dövlət layihəsidir. İndi bəs nə oldu? Dəyişildi yəni bu layihə, dövlət deyil, biz indi gedək dövləti məhkəməyə verək, Nazirlər Kabinetinin qərarını məhkəməyə verək. Yəni, bizə bu qərarla çıxmışıqsa, indi Nazirlər Kabineti istəyirik ki, bizi qəbul eləsin, bu məsələ ilə yaxından maraqlansın, daha bir ay sonra gəlin, iki ay sonra gəlin, bu cür şəkildə deyil. Bütün qəhrəmanova Səmad Əskəndir. Evin divarına dedilər ki, çıxırsız çıxın, çıxmırsız vurub sökəcək. Qonşunun evini söktü, bir divarını söktü. Dedi ki, Mehriban xanımın deyir layihəsi üzrə, biz sizi çıxardırıq burdan. Çıxışda o deyir, mütləq 10 gün ərzində çıxmalısınız. Çıxartdılar, sözüm onda ya, çıxartdılar. Kirayə pulunu da əvvəl vermirdilər, indi verirlər. Amma 7 ildir biz kirayədə qalırıq. İnan Allaha, 1-2 ay bundan qabaq çağırmışdı, dedi ki, ev verəcək sizə. Apardı bizi göstərdi, oğlumla getdi. 50 kvadrat mənə ev verir, heç 50 kvadrat verir. Yalandan getirib, aparatı çökəyib ora, deyir ki, 50 kvadratdır. Orada Allah qədər. Heç 40 kvadrat yoxdur. Mənim 180 kvadrat evim vardı. 50 kvadrat nəyə görə verirsən, heç orada 50 də yoxdur. İki ev, deməli, bir ev idi, onu bölmüş diyarı, dedi ki, buranı sizə verəcək, oranı da başqa adama. Orada heç deyirəm də 40 kvadrat yoxdur. Mehriban xanıma, İlham Əliyevə, prokuraturaya yazmışam, hər yerə yazmışam. İcraya göndərirlər. İcraya göndərilir, icra da deyir ki, verin məhkəməyə. Mən nəyə görə məhkəməyə verməliyəm? Lazımdır, özü versin mənim məhkəməyə. Mənim həm kvadratımı kəsir, həm də ki, deyir, getkinə deyir, məhkəməyə verginə. Nəyə görə? Bunu həll elə qutarsın getsin də. Bizim yanımızda neçə dənə bina tikildi, bizim binanın üstündə. Hamısı verildi. Bir dənə bizim binadır qalıb, mənim başım çıxmır. Satmışsan, deyinə satmışam.